Salam, hər vaxtınız xeyir. Abşeron rayonu Saray qəsəbəsi hörmətli dəyərli müştərilər. Bir gözəl, şirin ev sizə təqdim edirəm. Həyətində biraz işlər görülməli işlər var. Ancaq isə ev çox gözəl evdir. Qiyməti 55. 55 min manata reallıqda endirimimiz var və kənd təsərrüfatından çıxarışdır. Gəlin indi evimizin içindən tanış edək. 1, 2, 3, 4, 5 daş kürsüdədir. Bax, evimizin içəri hissəsi, koridoru. Ondan sonra bu işığı yandıraq. O qoşulmuyor, qoşmuyor içəridən. Ha, yox, yox, qoşulur. Koridorudur. Bax, kuxma mebeli yəqin ki duracaq. Bu kuxma mebeli polnusda durur. Əşyaları indi söhbət ediləcək. İçində əşya veriləcək. Bax, onu da qeyd edim ki, şəxsi tikili daha bu evi. Yola da yaxın məsafədir. Marşrut düz demək olar ki, 20 metrə ilə keçir. Nazım marketin marşrutu 20 metrə ilə keçir. Baş magistral dərəcə 200-250 metrə məsafədir. Patoluna bir dənə fikir verin. Görün o boyda da maşallah 3.20-yə oxşuyur. 3.20-dir. Bu ikinci otaq. Burada üçüncü otaq. Oy işıqdan var. Burada üçüncü otağımızdır. Hörmətli dəyərli müştərilər. Santral qovşağını göstər bir dənə də. Şu qoşulur. Görün. Hə, Sandar qovşaqda bax bu cür nədir? Hörmətli dəyərli müştərilər, bu evə sahib olmaq istəyirsənsə, bu yolda olunan nömrə ilə əlaqə. İstəsə nömrəni təkrarlayım. 050 447 04 89 ilə əlaqə saxlayın. Hörmətli dəyərli müştərilər, bu ev qalmayacaq. Çox endirimli evdir. Yol küçəsi asfalt demək olar ki, 20 metrə Qruntavaya düşürsünüz. Sağ olun, var olun.